Bismillah, əssəlamu aleykum və rahmetullah. Quran və namazı anlamağın asan yolu 3 dəqiqədə. Dərs 21b. Bugünkü dərsimizdə biz sizinlə əşyaları göstərmək üçün istifadə edilən 4 söz öyrənəcəyik. Və dərsimizin sonunda Quranda təxminən 27500 dəfə təkrarlanan 204 sözü bilmiş olacaq. Eşit, gör, düşün, de, göstər, sev və hər şeyi birlikdə et bacarıqlarını özündə birləşdirən tipi aydan istifadə etməyi unutmayın. Bugünkü 4 sözümüz bunlardır. Həzə, həuləi, zəlikə, uləikə. Gəlin ilk iki sözə baxaq. Həzə, həzə tək isimlər üçün bu deməkdir. Yanınızdakı bir əşyanı göstərərək sözləri təkrarlaya bilərsinizmi? Həzə, bu. Həuləi, cəm isimlər üçün bunlar. Bir daha təkrarlayaq. Həzə, bu. Həuləi, bunlar. Zəlikə, zəlikə tək isimlər üçün o deməkdir və sizdən uzaq olan bir əşyanı göstərir. Zəlikə o, uləikə o, onlar, cəm isimlər üçün işlədilir. Gəlin başdan təkrarlayaq. Həzə bu, həzə bu, həuləi bunlar, həuləi bunlar, zəlikə o, zəlikə o, uləikə o, onlar, uləikə o, onlar. Bu 4 söz Quranda təxminən 950 dəfə təkrarlanır. İndi isə bu sözləri hərəkətlərlə təkrarlayaq. Həzə bu, həuləi bunlar, zəlikə o, uləikə o, onlar. Həzə bu, həuləi bunlar, zəlikə o, uləikə o, onlar. İndi isə yalnız ərəbcə təkrarlayaq. Həzə həuləi, zəlikə uləikə. Həzə həuləi, zəlikə ulaikə. Çox gözəl. İndi isə gəlin bir neçə cümlə quraq. Məsələn, həzə muslim. Həuləi muslimun. Zəlikə muslim. Ulaikə muslimun. Gəlin bu ifadələri bir daha təkrarlayaq. Həzə muslim. Həuləi muslimun. Zəlikə muslim. Ulaikə muslimun. İndi isə bəli cavabı ilə suallara cavab verəcəksiniz. Əhəzə muslim. Nəam, həzə muslim. Əhəuləi muslimun? Nəam, həuləi muslimun. Əzəlikə muslim? Nəam, zəlikə muslim. Əuləikə muslimun? Nəam, uləikə muslimun. Buna bənzər olaraq deyə bilərik ki, əhəzə kitab? Nəam, həzə kitab. Əzəlikə kitab? Nəam, zəlikə kitab. Çox gözəl. Bugünlük də bu qədər. Ərəb dili dərslərinə yeni qoşulanlar bu günə qədər keçirilən dərslərə YouTube-da bəyinə kanalına daxil olaraq baxa bilərlər. Növbəti dərslər üçün kanala abunə olmağı da unutmayın. Vəssalamu aleykum.